Gürcüstan Milli Kitabxanasının təşəbbüsü ilə Cerakuyda kitabxana parkı açılıb. Gürcüstan Milli Kitabxanasının rəhbəri Georgi Kekelidze Marnevil Radiosu ilə söhbəti zamanı bildirdi ki, kitabxana parkı Gürcüstan miqyasında bütün kəndlərdə və inzibati mərkəzdə qurulacaq. Bunun iki məqsədi var. Biri kitabın simvolik şəkildə xatırladılmasıdır. Digəri isə praktikidir. Sən bu kitabları götürürsən və oxuyursan, qaytarırsan və s. Kəndin özü tamamilə əfsanəvidir. Bir tərəfdən böyük gürcü yazıcısı Mixail Cavanşirin kəndidir. Digər tərəfdən kitabxana ilə də əlaqədardır. Çünki həmin kənddə olan Nodar Tsuleyskiri kitabxana rəhbəri və eyni zamanda çox yaxşı yazıcı idi. Georgi Kekelidzenin sözlərinə görə Milli Kitabxana Marniulinin bütün kəndlərində kitabxana parkı ya kənd kitabxanasının açılmasını planlaşdırır. Onun sözlərinə görə 2021-ci il üçün prioritet Marniulidə qeyd olunan şəkildə kitabxanaların açılmasıdır. Cerakuy İctimai Məktəbinin direktoru Salome Mağaşvili Marniul Radiosu ilə söhbəti zamanı bildirdi ki, kitabxanadan şagirdlər həmçinin digər sakinlər də faydalana bilərlər. Cerakuyun kitabxana parkı oxuculara elmi, eləcə də bədii ədəbiyyat təqdim edəcək.